Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Mən xahiş edirəm, o xəbərlərin əsaslı və ya əsassız olduğunu təyin etmək üçün kəndə gələsiniz. Buyurun, gəlin, evimi çəkin, mən nə lazımdırsa göstərməyə hazıram. Kiminsə məni əsassız, sübutsuz yerə ittiham etməyə haqqı yoxdur. Məni ancaq müvafiq orqanlar ittiham edə bilər. Yeni Sabah xəbər verir ki, bu sözləri News24.az açıqlamasında Nərmin Quliyeva hadisəsi ilə bağlı yayılan səs yazısında adı çəkilən Altay Ələkbərov deyib. Haqqında yayılan xəbərlərin əsassız olduğunu deyən Altay Ələkbərov onun nə zirzəmisi, nə də ikinci evi olmadığını bildirib. Belə şeylərlə ciddi məşğul olunmalıdır. Həqiqətləri bilmək üçün bura gəlməyiniz gərəkdir. Siz istəsəniz də mənim hansı vəziyyətdə olduğumu bilə bilməzsiniz. Yaşanan hadisənin ailəmizə necə pis təsir göstərdiyini anlaya bilməzsiniz deyə Altay Ələkbərov bildirib. Mən xahiş edirəm, onun əsasını yerində təşkil edərdik, o məsafəni mənim evimdən çəkərdini, çəkiliş qrupunda. Bəli, bəli, evimizdəyik. Gəlin, biz göstərək görək orada deyilənlərin hansı var, nə var, nə yox. Orada deyir, mənim evimdə gezəmi var, elə deyilmi? Mən onu arabada, deyir arabada aparıb. Yəni, əsasız həm də bir deyilənin bir şəxsiyyətinə, vicdanını bir kişiliyinə baxmaq lazımdır ki, hər kəsi söyən, ana bazarını deşdir, təqqirlə danışan, deyəndə danışan qabildir. Bizim kətdə 10 nəfərə atan barəsində cinayət işləri olan qabildir, işə düzətmək adına. Həcəl, mən razıyam sizlə, bunu tutarı bir mənbə desəkdir, mən dizüstə gələrdim sizlə, yalvarardım da hələ ki, məndən intervidir. Gəl, bax, gör, mənim evimdə zirzəmi varmı, mənim ikinci evim varmı, mənim bir şəraitimə bir çək, bax, gəl, mənim yolumu oradan hadisə yerinə qədər öz. Görək, 22 ev keçib hansı axmaq arabada daxtıra takdirməyəsiz. Mənə ayət deyilsin, bunu mən eləməmişəm cəyək. Heçə qoyunə düşünməm. Fəhlə babayım, Kərman Səmin, onun bunu daxtında işləyəm. Nə fəhli? Əgər mən bir gün burada silahla gəlirəm cəyək, bu da belə düşür ki, 5-dən qədər hükmət yoxdur da. Nə güz sürdür ki, mən silahla qoçuyam mən. Azərbaycanda belə bir anlayış var mı qoçuyam? Kimsi onun adını kəhdiyə adam, bütün kəhdiyə uyuyan adlı adam var mı? Yox, kimə sataşmışıq biz? Biz öz tükümüzün üstündə dolanan namuslu qeydət qazanmalıdır. 2047 yaşı var, mənim 37 yaşı var. O da qaz qazanan bir kişi. Mənim ondan nə tanışdığım olasıdır? Qafalı insandır, evdə olan insandır. Barəsində sizə hər məlumat verir. Ya qonşum döyükdü deyim ki, tanıyıram kəsdik mi? Niyə tanıyıram? Kəsdə hamını tanıyıram. Tovuzun Dondar Quşçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın nənəsi Minayə İsmailova danışıb. Yeni Sabah xəbər verir ki, virtualoz.org açıqlama verən nənə yayılan səs yazısından dünən xəbər tutduğunu bildirib. Səs yazısında barəsində bəhs edilən şəxs Altay Ələkbərov ötən gün axşamdan polis əməkdaşları tərəfindən saxlanılıb. Altayı tanıyıram, qızım gilin qonşusudur və həqiqətən də VAZ-2107 markalı avtomobili var. Altay kənddə suvakçı və fəhlə işləyir. Hadisəni onun törətdiyini deyirlər, amma hüquq mühafizə orqanları bu barədə bizə heç bir məlumat verməyib. Deyirlər, hadisəni o törədib, amma mənim məlumatım yoxdur. Altay Famil müəllim var, onun oğludur. Onu tutsalar, bu hadisənin kim tərəfindən törədildiyi bilinər. Altayın qardaşı Aqil var, hadisədən bir müddət əvvəl həmin Aqilin heyvanı itmişdi, bizdən şübhələnirdilər. Amma sonra heyvan başqa yerdən tapıldı. Amma Altayın bu hadisəni törətdiyi vaxt onu gördüyü deyilən Asif Ələkbərov və Vüsal Zalovu tanımıram. Altayın atası Famil müəllim, mənim oğlumun müəllimi olub. İlkinin atası kimi sakit adamdır. Bu söhbət yayılandan sonra dünən axşamdan Altay Ələkbərovu da tutub aparıblar. Nənəsi deyir ki, Altay Ələkbərovun yeznəsi Fikrət adlı şəxs həqiqətən polis mayorudur. Fikrəti da tanıyıram. Polisdə işləyir. Bu yaxınlarda eşitmişəm ki, onu da işdən çıxarıblar. Fikrət mənim qonşumdur. Altayın isə yeznəsidir. O gün dedilər ki, onu da işdən çıxarıblar. Bilmir, özü çıxıb, yoxsa işdən çıxarıblar. Kənd cəmaatının Altay Ələkbərovdan qorxması və hadisə barədə məlumatlı olsalar da, indiyə kimi susmaları ilə bağlı deyilənlərə gəlincə isə Minayə İsmailova əvvəldən bu barədə bilmədiyini və heç kimdən qorxmadığını deyib. Altayın nəyindən qorxacağam? Bu hadisəni törədən tapılsın. Hökumətin əlindədir. Canını alsınlar, özü deyəcək. Minayə İsmailova həmçinin deyib ki, Nərminin dərdindən səhər evdən çıxır və bir də axşam qayıdır ki, fikri dağılsın. O mələkdir. Allah eləsin, bu hadisəni törədən tapılsın. Minayə İsmailova Nərminin yaxın qohumlarının hadisənin kimin törətdiyini bildirib. Hamı bilir ki, bu hadisəni kim törədib. Hər şeyi bilirlər. Polisi aparsalar, hamısı aydın olacaq. Mənə heç nə demirlər. Qızım gildə hadisədən sonra qaynatası gildə qalır. Mən görmürəm. Virtualaz.org hadisə ilə bağlı Altay Ələkbərovun atası Famil Ələkbərovla əlaqə saxlamağa çalışıb.
özünü təqdim etməyən şəxs redaksiyamıza zəng edərək bildirib ki, ailəni bu məsələ ilə bağlı narahat etməsinlər. Bir səfeh bir xəbər yayıb, buna görə bizi axtarmayın, bu məsələ ilə bağlı narahat etməyin.